Nigeriyada ətraf mühitin qorunması üzrə qeyri-kommersiya təşkilatında yeni layihə hazırlanıb. Xarici kütləvi informasiya vasitələri xəbər verir ki, Lagosda aşağı gəlirli ailələrdən olan mindən çox uşaq öz təhsil haqqını ödəmək üçün yeni imkan qazanıb. İllik təhsil haqqını təqribən 50 dollar ödəmək üçün təqribən 870 kg plastik kütlə təhvil vermək lazımdır. Ekologiya təşkilatının rəhbəri ümid edir ki, təhsil haqqının ödənilməsinin bu variantı həm ölkədə savadlılıq səviyyəsini artırmağa kömək edəcək, həm də Nigeriya sakinləri plastik tullantıları utilləşdirməyə öyrəşəcəklər.